Napolyon tortunun xəmiri üçün 250 ml-lik stəkan və yaxud da belə ölçü stəkanı götürürük. Stəkana bir ədəd yumurta sındırırıq. Bir xörək qaşığı üzüm sirkəsi, bir xörək qaşığı duru yağ, bir çimdik duz və stəkan dolana qədər, yəni 250 ml olana qədər soyuq su əlavə edib yaxşı qarışdırırıq. Hazırladığımız bu qarışımı soyuducuya qoyuruq ki, sərin qalsın. Ardınca soyuducudan çıxardığımız bərk golden kron kərə yağından 250 qram kəsirik. Dəzgahın üzərinə 500 qram un əliyib, yağı una batıraraq sürkəcdən keçirdirik. Sonra ya bıçaqla və yaxud da xəmir kəsənlə yağı xırdalayıb onunla qatıb umac halına salırıq. Elə edirik ki, yağ dənələri hamısı una bulaşsın. Hazırladığımız sulu qarışımı hissə-hissə umacın üzərinə əlavə edib, bıçaqla və yaxud da xəmir kəsənlə spatula ilə qarışdırırıq. Yəni, əlimizin istiliyini vermirik, yoxsa yağ dənələri əriyər. Sonra əlimizlə xəmiri bir araya gətirir. Yəni, burada xəmiri əlin altında çox yoğurmağa, əlin istiliyini verməyə ehtiyac yoxdur. Çünki, yenə də təkrarlayıram, yağ dənələri əriməməlidir. Sadəcə xəmiri bir araya yığırıq, bir araya toplayıb kündə halına salırıq. Xəmiri hazırladıqdan sonra bir paketin içərisinə yerləşdirib, vaxtınız varsa bir gecə, yoxdursa 2 saat soyuducuda gözlədin. Tortun kremi üçün qazancaya 150 qram şəkər tozu, 40 qram qarğıdal nişastası və 40 qram un əlavə edib yaxşı qarışdırırıq. Ardınca 700 ml südü əvvəlcə az miqdarda əlavə edib, yaxşı qarışdırdıqdan, eyni cinsli hala saldıqdan sonra qalan südü də əlavə edib ocağın üzərinə qoyuruq. Qatlaşana qədər bişiririk. Bu qədər bişmiş kremimiz hazırdır. Ocaqdan götürüb tam soyuduruq. Xəmiri soyuducudan çıxarırıq. Altdan üstdən un səpib 4-5 mm qalınlığında düzbucaqlı formada yayırıq. Yaydıqdan sonra üzərinə azacıq un səpib 3 barmaq enində rulet formasında bükürük. Bu ruleti əvvəlcə 2 bərabər hissəyə bölürük və hər hissəni də 4 bərabər hissəyə bölüb 8 kündə hazırlayırıq. Kündələri yayıb 28 cm diametrli qazan qapağı ilə kəsirik. Xəmirin üzərini çəngəllə dəşləkləyib, əvvəlcədən isidilmiş 210 dərəcəli sobada 7 dəqiqə bişiririk.
Ardınca yağlı kremi hazırlayırıq. Bunun için Golden Crown kərə yağından 300 gram kəsib xırdalayırıq. Mikserle ağarıb krem halına düşənə qədər çalırıq. Yağı çalıb ağartdıqdan sonra üzerine bir banka qatlaşdırılmış südü az-az əlavə edib mikserin aşağı sürəti ilə qarışdırırıq. Ardınca tam soymuş pişmiş kremi hissesi yağlı kremin üzerine əlavə edib mikserin aşağı sürəti ilə qarışdırırıq. Kremi həmçinin bir bağlama şəkərli vanil də əlavə edirik. Tortu yığırıq. Əvvəlcə qaba biraz krem çəkib, sonra yuxanı qoyuruq ki, kremləyəndə yuxa sürüşməsin. Ertəsi gündü Napoleon tortunu bir gecə sərin yerdə saxladıq. Əlbəttə ki, soyuducuya da qoymaq olar. Kəsib sizə göstərmək istəyirik. İnanmıram ki, Napoleon tortunu xoşlamayan kimsə olar. Yəni, çox insanlar bu tortu bəyənirlər. Adətən yeni il süfrəsi üçün hazırlanır. Amma biz bu istədik ki, Noruz süfrəmizdə olsun. Ürəyimizdən keçdi, hazırladıq. Sizinlə də paylaşmaq istədik. Siz də hazırlayın, süfrələriniz bol, ruzulu, bərəkətli olsun. Mən bir daha hər birinizi Bahar Bayramı, Novruz Bayramı münasibətlə təbrik edirəm. Sizə can sağlığı, bütün arzularınızın çin olmasını arzulayıram. Hələlik.